Ben Hümbetov Ehmet Memlezoğlu, 1960 yılında Gəncə şəhərində anadan olmuşam. Özüm ikinci qrup 50-dən. Çox danışıb vaxtınızı almaq istəmirəm. Mən 2012-ci ildə Şamaxı bir sayılı Ruhiyyəsi internet evində, 50-lər evində. Bu uşaqların anaları Hümbetov Saadətlə ailə qurmuşam, oranın sakinində. Bu qanuni nikahdan bir şey vardı, Fatimə və Məryəm. Fatimə Şamaxıda 50-lər evində anadan oldu. Ancaq nazirliklərin yazılmamış bu qanunlarına görə uşaq orada yaşayabilmək. Biz orada min bir bəhanə ilə çıxartdılar. 2012-ci ildən biz Bakıdayıq. Kirayədə yaşayırıq. Özümüz Bakı azadlıq 60 İnzibati deməyə qeydiyyatlar. Onda hal-hazırda burada bu günələrdir rayon, Rəsulzadə qəsəbəsi, Əşdabada kirayədə yaşayır. Sosial yardım alıram, 270 manat, 55 manat, ikinci qrup 50 manat. Düzdür, çox çətindir. Deyiləsin. Onda bunları dözmək olur, bunları dözür. Bu bizim borcumuz. Bağlarımı yaxşı tərbiyə vermək, yaxşı savad vermək. 5 yaşı var babamın tam Azərbaycan dilinin ədəbiyyatı, ölkəni yazmağı, tutmağı, məktəbi tam hazırdır. Əfsus olsun ki, bu məktəbə bunu qoya bilmir. Çünki məktəb forması və varlıqlar atmağa imkanımız sayılır. Bizim sosial müavinatımızı düzgün hesab qüldürür. Bizə 270 manat yox. Qanunla bizə düşməli 480 manat. Çünki Azərbaycanda yaşayış minimum 120 manatdır. 4 nəfər. Əmək qabiliyyəsini ikinci qrup əlləmişdir, mənə olmaz. Qarolsu işi olsa işləyərim, yalvararaq işləyərim. Ancaq iş verilmələrini. Dəfələrlə məşğulluq idarəsini müraciət edəmişdir. Dəfələrlə. Nazirliyə də Ailə Qadın Komitəsinə gedir, yalvarmışam. Onlar da müraciət edirlər ki, bu işlə təmin edin. Xeyri yoxdur. Bizim ən böyük çətinliyimiz səhiyyə nazirliyidir. Uşaqların anası ağır xəstədir. Bunun müalicəsi üçün buna bir dərman yazılır, bu qadın xəstələrinə aiddir. 200-300 manat arasında olan bir dərmanı alırlar. Bunu almağa gücümüz satmıyor. Və yaxud deyirlər ki, bu əməliyyat olmalıdır. Əməliyyat da ki, Allah bir neçə başa gələr. Dünənləri biz ayın 13-ünü İyulda getmişik Səhiyyə Nazirliyinin ailədir. Orada elektron xidmət qəbula onlar yazırlar. O xanımların yanına getmişəm. Oranın müdiri bir xanım. Mənə deyir ki, indiki kişilə çox belə mənmalı kişilərdir. Arvaqda arvadınızı özün sağlığı bilmirsiniz. Deyirəm, Azan, mən sənin cibindən pul istəmirəm ki, başı sənə pul istəmirəm, dərman verir. Balinəsiyə göndərəcək, balinəsiyə deyək, darmanımız yoxdur, səhiyyə bizə verilmək. Deməli, sən hökumətin bizə verdiyi darmanını satıb öz əciyyəzliklərinə gedirməlisən. Ay, baba, mindən alıb yiyirdik, xaram xoşumuz. Yoxumdur, Qurana onda olsun, yoxdur. Mən uşağım məktəbə polma ola bilməm məktəbi getməyini görür. Darmanından harcan çapam. Orada məcbur olduğum, öz benomu kəsmişəm. İnanın ki, O qadın, onlara qadın deməyədim, dilə də gəlmə. Qadın birinci anadır. Bunlar necə anadırlar, mən boşasa bilmirəm. Heç denə bunlar bir reaksiya verdilər mi? Gəndə oranın bir əməkdaşı var, polis əməkdaşı. Sağ olsun. Öz təcili yardıma zəng elədi, ödələdi, göz bir kümək elədilər. Və bu vodda qırığından sonra Bakı şəhər səhiyyə idarəsinin əməkdaşı Mahmet Məlumatında. Allahın köməri olsun. O gəldi bizi qəbuldu. Dərdimizi dinlədi. Zəng elədi. Bu uşaq park klinikasında. Düzdür, bizim bu park klinikada bu 20 növrəli günə qədər olan park klinikasının baxırıq hal-hazırda. Xuraman xanımda olan qolabrasiyon. Allah onun balasını saxlasın. İmumiyyətlə, orada meçisladan tutmuş. Yəni park klinika əla, bizə ana bacı. Xahiş edirəm, bizim bir dənə əlacımız ona qalır ki, çünki uşağım xəstələrin
Deli ölməkdən sızır, anaları onsuz da ölür. Mənim bir dənə yolum ona qalır ki, mən növ düşəm, uşaqlarımı da, özüm, ailəm də öldü. Biz yaşaya bilmirik. Yaşamaq istəyir, anda yaşaya bilmirik. Heç kəsin artıq heç nə istəmir. Devlet nə ki bizə imtiyazlar verir, həmin imtiyazlardan istifadə eləmək istəyir. Mən Mehriban xanımı üstüdür, çünki o anadan mənim hər halda başa düşər. Mən bu qızım, Fatıma qızım, bu Şamaxıda 50-lər evində anadımdır. Bu elədir, bu oranın qeydiyyatı, oranın şortunda olan adamdır. O vəddə kimsəsi uşaqlar, o yiyərik, edir. Allah onun köməyi olsun. Gələk biz bunları ataq internetlara, ondan sonra baxsınlar. Valla internetləri biri var ki, kimsə də eşidir. Hani mən görmüşəm oralarda nələr baş verir. Ölüm ondan yaxşıdır. Mən əlimlə öldürərəm, ancaq uşaqlarımın oralarını bilmək. Bizim daha yolumuz yoxdur. İnanın ki, yaşamaq arzından ölmürük. Dirənsək də, narasak da, yani arzıqdan şikayət edəmək. Devlətin verdiyi imkazları versinlər. Düz olsun. Xayiş verir bizə kömək. Anaları, uşağı kimin yanı? Mən yanı yaraq, bir saat qorsun, mən pis tükəsdim. Kim baxacaq? Heç kəsimiz de yoxdur. Var ya, qoğun əqrəbi çoxdur. Çoxu, qadının, yüz döndarı vardır. Bəziləri haqlı, bəziləri haqsız. Özləri getsin, Allah var edir. Onların mənə borçları yoxdur. Devlətimə mələxdəyəm. Devlətimə mələxdəyəm. Tərbiyəli, savadlı. Azərbaycan gələcəyimiz də demir ki, gələcəyimizdir. Biz devlətin prioriteti uşaqların, cavanların gələcəyi deyilir. Danışdım, neçə dənə şey edilir. Sərbəst yazıb. 5 yaşı var inşa yazıb. Və bundan artıq mən bir vətəndaş ki, mən nə eləməliyəm? Ağdamın Qaradağlı kəndində 190-cı hissədə döyüşmüşəm. Mən o veteran Kazımı ala bilmirəm. Bu təzə, bu Zakir müəllimin qabaqçı nazirinin qabağında olmuşam. Onun o zaman məhv baxırdı arxıda. Valla, düz olan əməkdaşı idi. Deyə sənə hörmət edirək, 1000 manat bulur. Deyəm ki, mən 1000 manatı maalıyam. Mən qanımı qoyub, düzdür, ya ölməmişəm, öz eləmişəm. Onu döyüşmüşəm də. Mən 1000 manatı nəyə görə xırdır mən? Sizdən rüşvət istəyirlər ki, o kağızı alasınız. 1000 manatım olsun, biz eləyəcək olar. Deyəsən, adın yox. Deyəm, necə yəni, mən maalıma 2 dənə avtomat olur. Mən təhvil vermişəm. O vaxt hər ay maaş verirdilər əskərlərə. Mən qol çəymişəm, bankdan mənim maalıma qullar seçim. Bunlar necə yox olardılar? Bu da baxmıyor. Sadece bir tane bakmaya göre bir manat gösteriyor.